Səidə Bəşir qızı. Xanım sözü mənim üçün bir brenddir. Evimizdən nə vaxt çıxırsan? Vaxtı söylə, biz sizi zorla çıxartmayaq. Özünüz xoşluqla çıxın bizim evimizdən. Bu haqda videonun sonunda danışacağım. Ümumi qeyrətlərə, namuslara səslənirəm. Baxın, Azərbaycan xalqının nümayəndəsi Bakılı, rayonlu asılı olmayaraq, şəhərli, kəndçiliyindən asılı olmayaraq, Rusiya ərazisində deyək ki, böyük bir cinayət törədir, ev yandırır, qadın zorlayır, terroristliklə məşğuldur. Ən axırıncı əxlaqsızlıqla, pis işlə məşğuldur. Və burada Rusiya jurnalisti çıxır, belə bir çıxış edir. Bu pis işlərlə, bu əxlaqsızlıqlarla, bu qadın zorlamaqla, bu terroristlərlə məşğul olan Azərbaycan xalqıdır. Budur Azərbaycan xalqı. Ümumiləşdirdi dostlar. Ancaq deyə bilərdi ki, Azərbaycan Respublikasının vətəndaşı filankəs bu işləri gördü. Qəsdlə ümumiləşdirdi, təxribat yaratdı və bütün Azərbaycan xalqı əlbəttə ki, düşəcək bu jurnalistin üstünə ki, sən niyə ümumi danışırsan? Bütün Azərbaycan xalqı belədir. Bunu xırdalamaq lazım deyil. Yəqin ki, Səidə Bəşir qızı, Rayət İmaməliyev, Elçin Ləmbəranski və digər jurnalistlər və blogerlər müdafiə edənlər hansı gözləri də gözəl bilir səhv hardadır. O səhvin üstündə dayanmayaraq və yaxud da oradan buradan eşidib heç videoya normal axıra kimi baxmır. Axı son vaxtlar belədir. Hansı videonun əvvəlinə tez baxıb keçirlər. Heç normal qulaq asmırlar. Söhbət nədən gedir? İndi isə Səidə Bəşir qızı. Sənin bizim evdən çıxma məsələsini gündəmə gətirmək istəyirəm. Şəhidlərin, məcburi köçkünlərin və bu sırada olan məsələləri pafosla, göz yaşlarınızla gündəmə gətirərək, deməyəcəm aldadaraq, deməyəcəm yalan danışaraq, ancaq valla göz yaşı tökən insan, o qəlbdə olan insan ən pis məsələyə də sülhlə yanaşır. Sülh yaratmaq istəyir. Nəysə, nə vaxt çıxırsınız? Demək istəyirəm ki, bu mövzulara gələrək insanların qəlbinə, ürəyinə, evinə girdiniz. Məhz məcburi köçkünləri, şəhid ailələrini işıqlandıra izləyicilər qazandınız bizim hesabımıza. Tərifləyə, nə bilim, yaxşı mövzuları gətirir. İndi də ən pis mövzu, səhv mövzu gündəmə gətirərək o izləyicilər sayını 2 qat etdiniz. Xahiş edirik, çıxın bizim evimizdən. Artıq sizi öz evimizdə görmək istəmirik. Səidə Bəşir qızı, bu səs yazısını siz işıqlandırmamışdan qabaq artıq yayılmışdı və bütün məcburi köçkünlər bunu pisləmişdi. Kiminsə evini zəbt edən və çıxmayan, pul tələb edən, digər şərəfsizliyə qarşı çıxmışdır artıq. Onu biləsiz. Siz aləmi qatdınız biri-bir.